vəllər ki səndərləyə qohva qaldırmış. İlk əvvəl duamız İmam-ı Zamanımızın zuhurun təcəllidir. Allah bağışlamawsın biz bu dünyadan aparma. İmanla, təqva ilə yaşayıb izzətlə bu dünyadan köçmək bizlərə nəsib elə. Ey Allah Rabbim, nəm şüllərimiz varsa müşkillərimizi bizdən dəf elə. Allah xəstələrimizi tezliklə şifa yağcınəyət elə. Övladı olmayanlara övlad nəsib elə. Suvaylarımıza gözəl ailə nəsib elə ailəm, müşkil şükurların, müşküllərini tezliklə həll elə. Borcu olanların borclarını vermədi, onlar yardımçı ol. Evsiz qardaşlarımıza, ev nəsib elə, işsiz qardaşlarımıza, iş nəsib elə. Allah indiki ekran qarşısında əyləşən qardaşlarım var, bacılarım var, dinləyirlər bizi. İlah və Rəbbim olan da həcətləri var. Həqqi Fatimətə Zəhra olan həcətlər onlardan qəbul elə. Allah onda məhərrəmli yenir 10 günlük əza məclisləri gəlir, o günləri yaşamağı, o günləri əza saxlamağı. Allah o günlərdə İmam Hüseyn ağaya xidmət eləməyi bizlərə nəsib eləyə inşallah. Və elhamdülillah. Rabbil